Azərbaycan polisi Gorus-Qafan avtomobil yolunda İrandan gələn iki yük maşınının sürücüsünü həbs edib. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Məlumata görə, Azərbaycan polisi Xankəndiyə və İravana sement daşıyan iki İranlı sürücünü həbs edib. Məsələ ilə bağlı açıqlama verən Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zaidov bildirib ki, saxlanılan sürücülər qanunsuz yollarla Azərbaycan ərazisinə girib. Ermənistan ərazisindən yük daşımaq məqsədi ilə qanunsuz yollarla Azərbaycan ərazisinə keçən avtomobillər Daxili İşlər Nazirliyinin, Dövlət Gömrük Komitəsinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən müəyyən edilərək saxlanılıblar. Həmin avtomobillərin sürücüləri barəsində Azərbaycan Respublikasının qanunlarına uyğun müvafiq tədbirlər görüləcək deyə Daxili İşlər Nazirliyindən bildirilib.